Fuad, Hasan Mubarakzade ve Hansçımız Cebrail'den sonra istikamet olarak biz Mubarak'a istikamet götürdük. Həmin döyüşlerde o elə güzel yani özünü gösterdi ki, həmişə bizə deyirdi ki, inşallah Mubarak'ını alaq, sizə qurban kəsəcəm. Allah məşanı zənnətli eləsin. Sonra deyirdi ki, Fəruq, bəs zənnətlər olub, harada getirsin bəs bu qurbanı? Deyir, siz neyinirsiniz ki, həqiqətən də bu Bağlan şəhərini biz əvvəlcə qoyaraq üstənatları bildiniz ki, aldı oraya bayraqsancı. Səhsi gün gördü, Fəruq gəlir, görsən, dedi, harada aldı? Yəni, oradan ki, yaxın kəndlərin günü gedib, oradan bir dən qız gətirmişdi. Qablı torpağında cavab keydi. Əmri, xarj edəm. Əsasən. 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 Ə